Haber verdiğimiz kimi Türkiye Büyük Millet Meclisi Türk askerlerinin Qarabağda xidmətiyle bağlı qərar qəbul edib və qərar artıq təsdiqlənib. Lakin qərar artıq 2 həftədir ki qəbul edilsə də icra edilmir. Maraqlıdır ki Türk əskərlərinin Qarabağa yerləşdirilməsini gecikdirən səbəblər nədir? Əskərlərin Azərbaycanda bir ildən çox qalma ehtimalı varmı? Məsələ ilə bağlı Sfera Az'a danışan CHP'dən olan Türkiyəli milletvekili Atilla Sertal Türkiyəli əskərlərin Azərbaycana göndərilməsinin tam zamanı olduğunu, gecikmənin isə iqtisadi problemlərdən irəli gəldiyini bildirib. Biz Cumhuriyyət Xalq Partiyası olaraq Qarabağa əskərlərin göndərilməsi qərarının lehinə səs verdik. Əslində qərar qəbul edildikdən dərhal sonra əskərlərin Azərbaycana göndərilməsi lazım idi. Hazırda bu istiqamətdə hazırlıqlar davam etdirilir. Lakin məlum olduğu kimi bu məsələdə birbaşa səlahiyyətli şəxs olan ölkə başçısı Rəcəb Tayyib Ərdoğandır. Buradan çağırış edərək deyirəm ki, artıq əskərlərin göndərilməsinin tam vaxtıdır. Türkiyədə indi iqtisadi baxımdan sıxıntılar var. Hazırda hökumət qətərlilərə şirkətləri satmaqla məşğuldur. Bu baxımdan yəqin ki, əskərlərin göndərilməsi məsələsi yubanır. Deputat Türkiyəli əskərlərin Qarabağda bir ildən də çox qala biləcəyini diqqətə çatdırıb. Türkiyəli əskərlərin Azərbaycanda bir ildən çox qalması məsələsi gündəmə gətirilərsə, biz partiya olaraq yenə də bu qərarı dəstəkləyəcəyik. Azərbaycan nə qədər istəsə, Türkiyəli əskərlər də o qədər Qarabağda qalmalıdır.